Salam, hər birinizə xoş gördük. Bugün sizlərlə Time Test Bankından alt standartlardan təmin nəticələrinin çıxarılması mövzusunun suallarına baxacaq. Qeyd edeyim ki, fənlər üzrə ayrı-ayrıdır. Ona görə də əziz fən müəllimləri, sizə bu mövzuda biraz ehtiyacım olacaq. Çünki alt standartdan təlim nəticəsi çıxarılan zaman mövzular bir-biri ilə əlaqəli olmalıdır. Mən belə deyim, məktəb biliklərimə əsasən tapacağam, amma siz təbii ki, öz fənninizi daha yaxşı bildiyinizə görə mənə yardım eləyə bilərsiniz. Birinci sualda deyir, 1 milyon dairəsində ədədlər yuvarlaqlaşdırma mövzusunda hansı alt standartları biz reallaşdıra bilərik? Burada söhbət nədən gedir? Yuvarlaqlaşdırmadan. Deməli, biz yuvarlaqlaşdırma ilə bağlı nələrsə götürə bilərik. Çox rəqəmli ədədlər üzərində şifahi və yazılı hesablama biz aparmırıq. Ona görə 1.3.1 alt standartını götürə bilməyəcəyik. 1 milyon dairəsində ədədləri tələb olunan mərtəbələrə qədər yuvarlaqlaşdırır. Bu düzgündür. 1.3.5. 1 milyon dairəsində ədədləri müqayisəsindən danışmırıq. Sadəcə yuvarlaqlaşdırmadan danışırıq. Ona görə bunu da çıxırıq. Ədədlərdən, dəyişənlərdən və simvollardan istifadə edərək hesab əməllərinin köməklə müxtəlif riyazi ifadələr tərtib edir. Burada biz hesab əməllərindən də danışmırıq. Belə deyək, hesab əməlləri ola bilər, sadəcə riyazi ifadələr tərtib etmirik. Bizdə burada nə istəyir? Yuvarlaqlaşdırma, məntiqi təfəkkürümüz inkişaf eləməlidir, yaradıcı yox. Hesab əməllərinin nəticələrini təxmini müəyyən eləyir. Bu düzgün variantımız olacaq. Çünki yuvarlaqlaşdıraraq biz əməllərin təxmini şəkildə qiymətini müəyyən eləyə bilərik. Məsələn, əgər cavab 16 tam neçəsə eləyirsə, biz onu yuvarlaqlaşdırıb tutaq ki, 16.5-dirsə 16 götürürsən, 16.6-dirsə 17 şəklində götürürük. Ona görə cavab olur A variantı. 2 vurma əməlinin xassələri mövzusunda hansı alt standartları reallaşdıra bilərik? İlk başda onu qeyd edirik ki, vurma əməlləri, hesab əməlləri eyni şeydir. Yəni, hesab əməllərinin tərkibində biz bunu öyrənirik. Ona görə də bu mövzuda alt standartlarda hesab əməlləri sözü ola bilər. Hesab əməllərinin xassələrindən hesablamalarda istifadə edilir. Bu düzgündür. Çox rəqəmli ədədlər üzərində şifahi və yazılı hesab. Bu arada bilirsiniz də, alt standart mövzuya nisbətən böyük anlayış olmalıdır. Çox rəqəmli ədədlər üzərində şifahi və yazılı hesablamalar aparır. Hesablama varsa yenə də burada vurma əməlindən istifadə oluna bilər. Ona görə götürürük. Riyazi ifadələrin qiymətinin hesablanmasında əməllər sırasından istifadə edir. Burada ifadələrin belə deyək, artıq hesablanması biraz daha dərin mövzuya getdi. Ona görə 2.1.1 biraz uyğun gəlmir. Aslı dəyişənlərdən birinin dəyişməsinin digərinə necə təsir etdiyini şərh eləyir. Bu da bizim mövzumuza, bizə deyək, 2.1.1 daha doğrusu uyğun gəlir. Çünki əməllər sırası deyəndə, hesablamasında əməllər sırasından istifadə edirsə, bəli, burada vurma əməlinin xassələri, qruplaşdırma falan, bəli, istifadə oluna bilər. 2.1.1-i götürürük. Aslı dəyişənin birinin digərinə təsiri, bu səhv eləmirəmsə, əməllərin içərisində deyildi. Bunun üçün ayrıca bir mövzu var idi, adı yadımdan çıxdı. Bir rəqəmli, iki rəqəmli, üç rəqəmli ədədlərə yazılı vurma və bölmə alqoritmlərini bildiyini nümayiş elətdirir. Bu sadəcə alqoritmi, texnikanı bilməkdir. Burada xassələrin heç bir yolu yoxdur. Ona görə 1.2.3-ü də götürə bilmirik. Cavab olur B variantı. Üçüncü sual. Hissələr, kəsirlər. Kəsirlərin müqayisəsində alt standartlara baxaq. Hissə, kəsir və kəsir müqayisəsi. Üç məsələyə biz diqqət yetiririk. Ədədin hissəsini və hissəsinə görə ədədi tapır. Bu, ədədin hissəsini və hissəsinə görə ədədi tapır. Amma bizdə nə deyir? Kəsirlərin müqayisəsini deyir. Hesab əməllərinin nəticələrini təxmin edir. Sadə kəsirləri modelləşdirir. Bizə nə istəyir? Alt standartları reallaşdırır, deyir. Sadə kəsirləri, məxrəcləri eyni olan kəsirləri müqayisə edir. Bunu biz düz götürə bilərik. Kəmiyyətin hissələrini kəsirlərin köməyi ilə təsvir edir. Xeyr, bu uyğun gəlmir. Deməli, sadə kəsirləri modelləşdirir. Bu ola bilər. Hesab əməllərinin nəticələri ola bilməz. Bir də əslində burada uyğun gələ bilər ədədin hissəsini və hissəsinə görə ədədi tapmağı. Yəni, çünki burada həm hissələr, həm kəsirlər varsa, ədədin hissəsini hissəsinə görə ədədi tapmaq da olar. Yəni, hissələr, kəsirlər hissəsində.
Ama üzr istəyirəm, bu səhv etmirəmsə ədədin hissəsi və hissəsinə görə ədəd, amma bu biraz səhv eləmirəmsə faiz bölməsində olmalıdır. Ona görə 1.1.6 və 1.1.7-ni götürə bilərik. Yenə də deyirəm, burada yenə də sizin ixtisas bilikləriniz daha çox rol oynayır. Ona görə mən biraz çətinlik yaşaya bilərəm. Çox rəqəmli ədədlər üzərində şifahi və yazılı hesablamalar aparır. 1 milyon dairəsində ədədləri tələb olunan mərtəbələrə qədər yuvarlaqlaşdırır. Hesab əməllərinin nəticələrini təxmini müəyyən edir. Bu dəfə biz alt standarta baxaraq mövzunu müəyyənləşdirməliyik. Çox rəqəmli ədəd var, yuvarlaqlaşdırma var. Nəticəni təxmin eləmək də elə yuvarlaqlaşdırma ilə eyni şeydir. İki rəqəmli ədədə bölmə, qisməti təqribi hesablama. İki rəqəmli ədədi bölmə, qisməti təqribi hesablama, bəli, bu ola bilər. İki rəqəmli ədədə bölmə, amma burada təxminini, üçüncünü göstərən heç bir şey yoxdur. Çox rəqəmli ədədə bölmə, burada da yenə də təxmini müəyyənləşdirmə yoxdur. Çox rəqəmli ədədi bir rəqəmli ədədə bölmə, bölünəni əlverişli toplananlara ayırmaqla, bu da biraz uyğun gəlmir. Qalıqlı bölmə də uyğun gəlmir. Çünki sonu biz bildirmirik. Ən uyğun mövzumuz olacaq A variantı, qisməti təqribi hesablamada olduğuna görə. 5 əşya və fiqurların yer dəyişmələri haqqında təsəvvürlərini şərh edir. Aslı dəyişənlərdən birinin dəyişməsinin digərinə necə təsir etdiyini göstərir. Bu, belə deyək, fəza fiqurları yox olmaz. Əşya və fiqurların yer dəyişmələri haqqında təsəvvürlərini şərh edir. Sahə təsəvvürləri, düzbucağının perimetri. Bu da həqiqi ölçü və şəkildəki ölçüyə daha uyğun gəlir. Çünki aslı dəyişənin birinin dəyişməsinin digərinə təsiri və əşya və fiqurların yer dəyişmələri məsələsi həqiqi ölçü və şəkildəki ölçüyə daha uyğun gəlir. 6 qafiyə nədir mövzusunu hansı 6 standartın köməyi ilə reallaşdırmaq olar? Qafiyə nədir mövzusu? Bilmirdim, ibtidai siniflərdə qafiyə mi keçirilir? Qafiyə nədir mövzusu? Əl yazısı şəklində olan sözləri və kiçik həcmləri mətnləri üzündən köçürür. Burada uyğun gəlmir. Müxtəlif bədii mətnləri fərqləndirir. Qafiyə bədii mətnlərdə yox, şeirlərdə daha çox olur əslində. Sözləri hecalara ayırır. Mətindən sadə bədii ifadələri seçir, yox, bu uyğun gəlməyəcək. Mətində rast gəldiyi yeni əşya və hadisələri adlandırır, bu da uyğun gəlməyəcək. Əslində, biraz qafiyəni biz hecalara əsasən tapdığımıza görə C variantı uyğun gələ bilər. Yenə də deyirəm, ibtidai sinif müəllimləri mənə biraz kömək eləsinlər. Yəni, mənə elə gəlir ki, burada C variantı daha uyğundur. Çünki qafiyə hecalara əsasən uyğun tapıldığına görə mənə elə gəlir ki, C variantı uyğun gələ bilər. Bədi mətnlər deyəndə mətində qafiyə mənə elə gəlir ki, olmur. Bu prizmadan biz B variantını mənə elə gəlir ki, uyğun şəkildə götürə bilməli. Yenə də deyirəm, müəllimlər mənə kömək edər. 7. Xüsusi isimlər mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Mövzumuz xüsusi isimlərdirsə, kiçik həcmli bədii mətnləri janrlarına görə fərqləndirir. Xeyr, xüsusi isimlər nədir? Böyük hərflə yazılan adlar. Dialoglarda vəziyyətə uyğun nitq etiketi yoxdur. Sözlərin böyük hərflə yazılışına dair qaydaları məqamına uyğun tətbiq edir. Bu uyğun gələ bilər, çünki xüsusi isimlər böyük hərflə yazılırdı. Təsvir nəvə nəqli xarakterli, burada inşaya ehtiyacı yoxdur. Cümlədə sözlərin düzgün ardıcıllığını müəyyən edir. Burada da ehtiyacı yoxdur, çünki söhbət sadəcə xüsusi isimlərdən gedir. Alcaslar arasında keçid cümlələrin verilməsi mövzusu hansı alt standartların reallaşmasına xidmət edir? Abcaslar arasında keçid bizdə nəyi təmin edə bilər? Mətnin məzmununu genişləndirir, dəyişdirir, yaradıcı şəkildə davam elətdirir. Abcaslar arasında keçid. Bunu saxlayaq. Cümlənin məqsəd və intonasiyasına görə növünü müəyyənləşdirir. Xeyr. Mətnin ideyasını müəyyənləşdirir. Xeyr. Mövzu ilə bağlı topladığı materiallar əsasında mətn hazırlamaq. Bu uyğun gələ bilər. Sözləri həqiqi və məcazi mənada işlənməsinə görə fərqləndirir. Xeyr. Elə birlə cavabımız 4 daha uyğun gəlir. Bir, abcaslarla keçid mətnin məzmununu genişləndirə bilər. Bir də mövzu ilə bağlı topladığımız materiallarla biz mətn hazırlaya bilərik. 9-cu sual mətni tərkib hissələrinə ayırır alt standartının reallaşması üçün istifadə olunan mövzu. Mətni tərkib hissələrinə ayırırsa, təbii ki, bu mətnin tərkib hissələrinə ayrılması mətnlə bağlı bir şey olacaq. Sait və samit səslər yox, açar sözlər yox, nəqli cümlə yox.
Plan necə yazılır? Bu da uyğun gəlməyəcək. Ən yaxşı mətnin tərkib hissələrindən biri, yəni sonluğunun xüsusiyyətləri mövzusunu biz götürə bilərik. 10-cu sualda zərf və sifət kimi işlənə bilən sözlər mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Zərf və sifət kimi işlənən mövzu. Ümumiyyətlə, zərflə sifət özü nədir? Təbii ki, əsas nitq hissəsi. Və əsas nitq hissəsinin həm leksik, həm qrammatik mənaları olur. Və təbii ki, işlənə bilən sözlər olsa, sözün qrammatik mənasını kontekstə uyğun izah edərək biz bunu müəyyənləşdirə bilərik. Ona görə A variantımız uyğun gəlir. Məqsəd və intonasiyaya görə növlər, bu, məsələn, əmr cümləsi, nə bilim, nida cümləsi olsaydı biz götürərdik. Mətnin ideyasını müəyyənləşdirmək yoxdur. Tanış olmadığı sözlərin kontekstə uyğun mənasını dəqiqləşdirmək, cümlələrin quruluşuna görə fərqləndirmək yoxdur. Ümid edirəm, mən burada bir sualda biraz müəmma yaşadım. O da siz izahlarda biləcəksiniz. Əgər hər hansısa bir problem varsa, ibtidai sinif müəllimləri xəbər verə bilər. Keçid alaq. Azərbaycan dilinə fikrini arqumentlərlə əsaslandırmaq. Görürük ki, burada əsaslandırmaq mövzusu bizdə tənqidi təfəkkürü inkişaf elətdirməlidir. Bu prizmadan, məsələn, ya məzmun xəttini əsas götürün, ya təfəkkürü əsas götürərək istifadə edə bilərsiniz. A variantında münasibət bildirməklə mətni zənginləşdirmək tənqididir. A uyğun gəlir. Amma digərlərinə də baxın. Nümunələrlə şərh edir məntiqi təfəkkür, fərqləndirir sadə cümlələri. Belə deyək, bu olacaq yenə də məntiqi təfəkkür. Tanış olmadığı sözləri kontekstə uyğun mənasını dəqiqləşdirir məntiqi təfəkkür. İnşa yazır yaradıcı təfəkkür. Ona görə ən uyğunu A variantı olacaq. İki tabeli mürəkkəb cümlənin yaranma yolları mövzusun hansı alt standartın reallaşmasına xidmət edir? Tabeli mürəkkəb cümlənin yaranma yolları. Təbii ki, tabeli mürəkkəb cümlə cümlənin növlərinə uyğun gələcək. Yəni mürəkkəb cümlənin növlərini fərqləndirir. Bir düzdür. Dialoqlarda və vasitəsiz nitqdə sözlərin böyük və kiçik hərflərlə yazılışı bizə ehtiyac yoxdur. Mürəkkəb cümlə axtarmalıyıq. Mürəkkəb cümlədə vasitəsiz nitqdə durğu işarələrindən istifadə edir. Üç düzdür. Söz və söz birləşmələrinin sintaktik vəzifəsini müəyyən etmir. Sadə cümlənin növləri də burada yoxdur. Cavab olacaq 1-3. Dinlədiyi informasiya ilə bağlı faktoloji sualların verilməsi mövzusu. Deməli, burada görürsünüz, gəlin məzmun xəttini əsasən tapaq. Dinlədiyi deyir, dinləyib anlama məzmun xəttini biz axtarmalıyıq. Mətin deyirsə, oxuyub anlamadım. Mürəkkəb cümlədə yenə də oxuyub anlayıb deyəcək. Danışanın mövzusu dinləyib anlamadı, C variantı düzdür. Söz və söz birləşmələri sintaktik vəzifəsini yenə də oxuyub anlayaraq müxtəlif əməli yazıb. Məzmun xətti inkişaf edir, ona görə C variantı düzgündür. Dinlədiyi və kütləvi informasiya vasitələrindən aldığı məlumatlarda yol verilmiş məntiqi nöqsanları müəyyən edir. Məntiqi, deməli, alt standartda biz buna əsasən hansı mövzunu müəyyənləşdirə bilərik? İnformasiyalar arasında məntiqi əlaqəni müəyyənləşdirmək mövzusu. Elə bu düzgün ola bilər. Çünki məntiqi nöqsanlar məntiqi əlaqə uyğun gəlir. Mətnin əsas hissəsi ilə giriş hissəsi, burada tərkib hissələri yoxdur. Faktoloji və ümumi sualların hazırlanması mövzusu. Xeyr, məqsəd burada o deyil. Açar sözlərin müəyyənləşdirilməsi yox. Mətnin planı necə yazılır? Yox. 5. Mətni ədəbi dilin normalarına uyğun oxuyur. Oxuyub anlama, mətin. Deməli, faktoloji və ümumi sualların hazırlanması mövzusu bu uyğun gəlmir. Açar sözlər uyğun gəlmir. Mətn planı yazılmır. Sözün sonundakı şəkilçilərin tələffüz qaydası mövzusu. Bu uyğun gələ bilər. Çünki ədəbi dilin normalarına uyğun oxumaq deyir. Burada da tələffüzün qaydası ilə oxumaq düzgündür. Orfoqrafiya qaydaları yazı qaydalarıdır. Ona görə Y variantı da səhvdir. 6. Obrazı necə səciyyələndirmək lazımdır mövzusu. Təbii ki, obrazlarla bağlı burada nəsə nüans olmalıdır. Bədii nümunələrin mövzu və ideyasını aydınlaşdırmır. Obrazların xarakterindəki başlıca xüsusiyyətləri aydınlaşdırmaq bu düzgündür. Bədii nümunələrlə bağlı fikirlərini aydın ardıcıl şərh edir. Bu da yoxdur. Mövzu ilə əlaqədar fikirlər yoxdur. Heca vəzinli şeirlər bu da yoxdur. Deməli, əgər obrazdırsa, obrazları axtarmalıyıq biz orada. Alleqoriya nədir mövzusu? Hansı alt standartın reallaşmasına xidmət edir? Alleqoriyanın nə olduğunu mən açığı bu dəqiqə unutmuşam. Amma mənə elə gəlir ki, əgər yanılmıramsa məni düzəldin. Alleqoriya biraz təmsil, əfsanə, yəni heyvanların belə deyək, danışdırılması,
etmirəmsə belə bir şey idi. Şifahi və yazılı ədəbiyyat nümunələrini janrlarına görə fərqləndirir. Bu ola bilər, çünki əfsanə, nağıl, təmsil, hekayə, bunlar məncə alleqoriyaya aid idi. Şifahi və yazılı ədəbiyyat nümunələrini biz müqayisə etmirik. Obrazların xarakterindəki başlıca xüsusiyyətləri aydınlaşdırır, əsaslandırılmış münasibət bildirir. Yox, burada belə bir şey yoxdur. Əfsanə, nağıl, təmsil, hekayə, bu düzgün olacaq, cavab olacaq 1-4. 8 mövzu və ideya mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Mövzu və ideya. Deməli, mövzu və ideya deyirsəm, bədii nümunələrlə bağlı fikirlərini aydın və ardıcıl şərh edir. Xeyr, bədii nümunələrdə təsvir yox. Mövzu ilə əlaqədar fikrini məntiqi ardıcıllıqla şərh edir ola bilər. Heca vəzinli şeir yoxdur, bədii nümunə yoxdur. Deməli, mövzu və ideya da mövzu sözü, o da C variantı olacaq. 9. Müəllifin mövqeyini müəyyənləşdirmək. Yenə də biz burada müəllifin mövqeyini müəyyənləşdirirdiksə, təhlil etmək, məntiqi təfəkkür inkişaf elətdirilməlidir. Baxaq görək, digər obrazlarla müqayisə etməklə və yazıcının münasibətini əsaslamaqla ədəbi qəhrəmanları səciyyələndirmək A variantı uyğun gələcək. Əlavə məlumatlara və təəssüratlarına əsaslanmaqla mövzuya və problemi bu dəyərləndirmək də çıxdı. Öyrəndiyi yeni sözlərdən bədii nümunələrlə bağlı müzakirələrdə və müxtəlif ünsiyyət məqamlarında istifadə etmək bu tətbiqdir. Müxtəlif vəzinli şeirlərdə, sujetli ədəbi nümunələrdə bədii təsvir və ifadə vasitələrini müəyyənləşdirmək anlamaqdır. Ədəbi nümunələrlə bağlı fikirlərini müxtəlif üslublarda yazmaqdır. Bu da psixomotor, daha doğrusu üzr istəyirəm, tətbiq etməkdir. Və 10-cu sual, mətndə problem və həlli yolunu müəyyənləşdirmək bacarığı hansı alt standartın köməyi ilə formalaşa bilər? Problem və həll yolunu müəyyənləşdirmək. Bədii nümunələri müqayisə etmirik, sadəcə biz problemi müəyyənləşdirməliyik, mətn axtarmalıyıq burada. Yazacağı mətnin məzmununa uyğun üslub müəyyənləşdirmir. Müşahidələrinə əlavə məlumatlara əsaslanmaqla əsərin ideya bədii xüsusiyyətlərinə münasibət bildirmir, bu dəyərləndirməkdir. İfadəli oxudan müxtəlif ədəbi növdə olan əsərlərin bu da yoxdur. Bədii nümunələrin mövzusunu, baxın mətndə ideya bədii xüsusiyyətlərini, konfliktini şərh edir və onlara nəsə edir. Ən yaxşısı elə Y variantımız düzgün olacaq. Onlara burada nə idi? Nəsə düşməyib. Bir dəqiqə, mən onu dəqiqləşdirim. Y variantını. Yarımçıq qalınmış, elə testin özündə problem var. Konflikt, amma mətndə problem və həlli yolunu müəyyənləşdirmək, ideya bədii xüsusiyyətlər, konfliktləri şərh etmək bu daha uyğun gəlir. Keçid alaq riyaziyyat suallarına cədvələ əsasən mövzu və alt standartları uyğunlaşdıraq. Mövqeyli və mövqeysiz say sistemləri. Təbii ki, C variantı daha uyğun gələcək, mövqeyli və mövqeysiz say sistemləri. Ədəd oxu və natural ədədlərin müqayisəsi ədəd oxu üzərində A variantı, natural ədədlərin yuvarlaqlaşdırılması da B variantına uyğun gələcək. Deməli, 1C, 2A, 3B, yəni D variantımız düzgündür. Cədvələ əsasən mövzu və alt standartlar arasında ki, uyğunluğu müəyyən edirək. Natural ədədlərin toplanması və çıxarılması, hesab əməllərin yerinə yetirmək daha uyğun gələcək. Natural ədədlər üzərində bir dəqiqə. Aha, deməli 1C. Dəyişənli ifadələr, dəyişənləri və natural ədədlərin köməyi ilə sadə cəbri ifadələr, tənliklər qurmaq. 3-də də natural ədədlər çoxluğunda tənlikləri həll etmək daha uyğun gələcək B variantı. Çünki toplama və çıxma deyir. 1C, 2A və 3B yenə də D variantı daha uyğun gəlir. Yenə bir də bunu mən dəqiqləşdirim. Natural ədədlərin toplanması və çıxılması. Dəyişənli ifadələr. Toplama və çıxma əməli. Bəli, bu ən düzgünü elə biz dediyimizdir. Amma A variantı biraz 3-ə də uyğun gəlir. Ona görə biraz qaldım. Əslində, 1C, 2B, 3A olsaydı daha gözəl olardı, amma belə bir variantımız yoxdur. Natural ədədlərin toplanması və çıxılması natural ədədlər üzərində hesab əməllərini yerinə yetirməyimizdir. Bir dəqiq C-dir. Dəyişənli ifadələr dəyişən və naturallar ola bilər.
Toplama və çıxma əməli natural ədədlər çoxluğunda tənlikləri həll etmək, bu da daha uyğun gəlir. Yəni, ən uyğunu D variantıdır. Yenidir, riyaziyyat müəllimləri məni düzəldə. Üçüncü sual, perimetr mövzusunun izahı hansı alt standartın reallaşdırmasına xidmət edir? Figurları tanımır, hesablama, yəni perimetr hesablamadır. Nöqtə düz xətt yoxdur. Uzunluğu məlum olan parçanın dərəcə ölçüsünü qurur olmaz. Üç bucağın düz bucağının perimetrini, sahəsini hesablamaq D variantı uyğun gəlir. Daha sonra dördüncü sual, çoxədlinin çoxədliyə bölünməsi qalıq haqqında teori mövzusunun izahı hansı alt standartın reallaşmasına xidmət edir? Çoxədlinin çoxədliyə bölünməsi. Deməli, en dərəcəli çoxədlinin en kökü olduğunu bilir və ona əsasən tənliklər həll edir. Paralel köçürməni məsələlər həllinə tətbiq edir. Fəzada koordinatlar üsulunu müxtəlif məsələlərin həllinə tətbiq edir. Bezu teorimi bilmirəm nədir. Bezu teorimi, əgər riyaziyyat müəllimləri varsa, mənə onun bir dənə açıqlamasını verirlər zəhmət olmasa. Fəzada oxşarlıq çevirməsini məsələlər həllinə tətbiq edir. Burada da ən uyğunu A variantı olacaq. Çünki qalıq məsələsi çoxədlinin çoxədliyə, çoxədli deyəndə en dərəcəli nəzərdə tutular. Ona görə A variantı daha uyğun gəlir deyə düşünürəm. 5. Sonsuz dövrü onluq kəsir mövzusunun izahı hansı alt standartın reallaşmasına xidmət edir? Sonsuz dövrü onluq kəsir bizə deyirsə, A variantı figurları tanıyır. Nöqtə düz xətt, şüa, parça, müstəvi. Uzunluğu məlum olan. Deməli, belə deyək də, sonsuz dövrü onluq kəsir mövzusu burada əslində heç birinə uyğun gəlmir. Axı, bu figurları tanımaq, anlayışlar haqqında bilikləri nümayiş elətdirmək, parçanın dərəcə ölçüsü verilən bucağı, iki tərəfi və onlar arasında qalan bucağa görə, üç bucağı tərəflərinə görə düz bucağını qurur. Bu da uyğun gəlmir. Perimetr mövzusudur bu. Bu da riyaziyyat müəllimləri zəhmət olmasa mənə bir dənə yazar ki, 5-ci sualda mənə görə problem var. Cavab A variantı verilib, amma figurları tanımaqla sonsuz dövrü onluq kəsirin nə əlaqəsi var? Mən bildiyim qədərilə sonsuz dövrü onluq kəsir. Çox üzr istəyirəm. Sonsuz dövrü onluq kəsir cəbir mövzusudur. Figurlar isə mənə görə, yəni həndəsə mövzusudur. Yəni bu, yəni mən öyrəndiyim qədərilə də. Ona görə riyaziyyat müəllimləri, əgər hər hansısa bir dəyişiklik yaranıbsa, bu mövzu ilə bağlı xahiş edirəm, aşağıda mənə qeyd eləyin. Daha sonra cədvələ əsasən mövzu və alt standartları yenə müəyyənləşdiririk. Cəbrin əsas teorimi deyirsəm, təbii ki, bu Bezu teorimi yəqin ki, olar. Hər nə qədər mən bunu bilmirəmsə, fəzada düzbucaqlı koordinat sistemi, bu da fəzada Descartes koordinat sistemi ola bilər. Çoxədlinin çoxədliyə bölünməsi, qalıq teorimi də en dərəcəli tənliklərin həll olunması C variantı daha uyğun gəlir, A, B, C, Y variantı. Daha sonra 7-ci sualda, fəzada vektorlar deyirsə, təbii ki, bu nə olacaq? Müstəvinin tənliyini, sferanın tənliyini bilir, onlara aid məsələlər həll edir. Sferanın tənliyi, fəzada və müstəvədə çevrilmələr. Deməli, 3-ə A variantıdır. Çevirmə, çevirmə. Sfera, sfera olar yəqin ki. Ona görə B variantı daha uyğundur. Və 1-ə də C variantı uyğun gəlir. Fəzada koordinatlar üsulunu müxtəlif məsələlərin həllinə tətbiq edir. Ona görə 1-C, 2-B, 3-A uyğun gəlməlidir. 8 yenə də mövzu və alt standartlar arasındakı uyğunluğu müəyyən etməli. Fırlanma figurları silindir. Silindir deyirsə, yəqin ki, silindirin yan səthinin, bircə deyək, baxaq, konus-konusun səthinin sahəsi, kürə və hissələrinin səthinin sahəsi. Kürə və hissələrində kürə hissələrinin səthi olacaq, 3-ə A. Konusda konus olacaq, silindirdə də silindir olacaq. Deməli, C, B, A variantı, yəni düzgün cavab variantımız A olacaq. 9-cu suala baxaq, cədvələ əsasən yenə də uyğunlaşdırıq. Funksiyanın nöqtədə limiti. Funksiyanın limiti anlayışı olacaq, 1-ə C.
Funksiyanın kəsilməzliyi, funksiyanın kəsilməzliyi olacaq. B, ədədi ardıcıllıq da A variantına uyğun gələcək. 1C, 2B, 3 A, yenə də deyirəm, mövzu ilə alt standartlarımız uyğun olmalıdır. 10-cu suala baxaq. Yenə də dəyişmənin orta sürəti, dəyişmənin ani sürəti deyirsə, bir dəqiqə, silindirin həcmi, oxşar fiqurların həcmi. Silindirin həcmi B variantıdır. Funksiyanın törəmə anlayışını və diferensialın funksiyanın törəmə hesablamasını əsas qaydalarla tanışdır. Bu, dəyişmənin orta sürətinə aid olacaq. Oxşar fiqurların həcmi də fəzata oxşarlıq çevirməsini məsələlər həllinə tətbiq etməyə aid ola bilər. 1C, 2B, 3A. Əslində, mənə görə, yəni, riyaziyyatla bağlı olan sualların cavablarında testdə problem var, amma yenə də deyirəm, riyaziyyat müəllimlərinə mövzu ilə bağlı mənə kömək edin. Əgər hər hansısa bir şərhi yanlış elədimsə, aşağıda qeyd edin. Deməli, biologiyada çoxhüceyrəli yaşıl yosunlar mövzusunu hansı alt standartla reallaşa bilər? Çoxhüceyrəli yaşıl yosunlar. Baxaq görək. Yadımızda nə qalıb? Deməli, müalicəvi əhəmiyyətinə görə dərman bitkilərini qruplaşdırır. Yaşıl yosunlar, dərman bitkiləri uyğun gəlmir. Müxtəlif canlıların insan orqanizmində törətdiyi xəstəliklər çoxhüceyrəli yaşıl yosunlar. İnsan orqanizmi yox. Müxtəlif canlılarda gedən həyatı prosesləri fərqləndirir. Bu uyğun gələ bilər hardasa. Çünki çoxhüceyrəli yaşıl yosun da bir canlıdır. Canlıların müxtəlifliyi haqqında mülahizələrini şərh eləyə bilər. Bu da düzgündür. Deməli, əslində burada nəsə uyğunsuzluq var. Yəqin bu 1, 2, 3, 4 şəklində eləsək. 3, 4. Hüceyrənin qeyri-üzvü birləşmələri. Üzvü birləşmələri, karbohidratlar və lipidlər verilmiş mövzular hansı alt standarda uyğun gələ bilər? Bioloji proseslərin mahiyyəti və məzmunu baş verən dəyişikliklər riyazi üsullarla əsaslandırır. Burada riyazi üsul yoxdur. Canlıların öyrənən elm sahələri barədə məlumat toplayır. Ekoloji amillərin, bunlar kimya ilə bağlıdır. Ona görə də D variantı uyğun gələr, kimyəvi tərkibi şərh eləmək. Mikro təkamülü izah edir və ona dair təqdimatlar hazırlayır. Verilmiş alt standart hansı mövzu ilə reallaşa bilər. Məni düzəldin. Deməli, mikro təkamül məncə Darwin təkamül təlimi ilə uyğundur. Ona görə də D variantı daha uyğun gələcək. Məməllərin çoxalması davranışı və onların həyatında mövsümü dəyişkənliklər mövzusu hansı alt standartları reallaşdıra bilər? Çoxalma ilə bağlı davranış və həyatında mövsümü dəyişkənliklər. Deməli, müxtəlif canlılarda gedən həyatı prosesləri fərqləndirir. Əslində, belə deyək də, çoxalma özü bir həyatı prosesdir. Ona görə biz birincini götürə bilərik. Respublikanın flora və fauna burada lazım deyil. Müxtəlif canlıların insan orqanizmində törətdiyi xəstəliklər lazım deyil. Təbiətdə baş verən fiziki, kimyəvi dəyişikliklərin canlılara təsiri ola bilər. Çünki mövsümü dəyişkənliklər uyğundur. Deməli, 1 ilə 4 D variantı. 5 müxtəlif canlıların insan orqanizmində törətdiyi xəstəlikləri və onların əlamətlərini fərqləndirir. İnsan üçün təhlükəli olan qurd xəstəlikləri götürmək olar. Çünki digərləri mənə elə gəlir ki, uyğun deyil. Xəstəlik xəstəlik olmalıdır. Yastı qurdlar tipi mövzusu hansı alt standart vasitəsilə reallaşa bilər? Yastı qurdlar. Deməli, flora və fauna fərqləndirməsi yox, canlıların deməli, qorunmasına dair yox, insanın ali sinir fəaliyyəti yoxdur, məməllərlə müqayisə yoxdur, canlıların müxtəlifliyi haqqında ola bilər, çünki yastı qurdlar deməli, belə deyək də, canlı kimidir. Quşlar sinifi verilmiş mövzu hansı alt standartlar vasitəsilə reallaşa bilər? Quşlar müxtəlif canlılarda gedən həyatı prosesləri fərqləndirir. Müxtəlif canlılarda gedən bu uyğun gələ bilər. Çünki bayaqçı mövzu ilə demək olar ki, eynidir. Dərman bitkisi deyil quş. Yerli şəraitdə canlıların qorunmasına dair müşahidələr əsasında yox. Canlıların müxtəlifliyi ola bilər. 1 ilə 4 yenə də burada uyğun gəlir. 8. Ətraf mühitin çirkləməsi və mühafizəsinə dair mülahizələrini şərh edir. Ətraf mühiti qorumaq uyğun gəlir. Ona görə də A variantı. 9. İnsan orqanizmində baş verən bioloji prosesləri izah edir. İnsan orqanizmində nə ola bilər? Sinir sistemi ola bilər. Dayaq hərəkət aparatındakı dəyişikliklər, eşitmə və müvazinət orqanımız, ətraf mühit və orqanizm. Bioloji proseslər dediyinə görə daha çox mənə elə gəlir, canlılarda sinir sistemi və dəyişikliklər olmalıdır. Çünki demir ki, orqanizmlə bağlı məlumat verir biz qulağı götürək. Ona görə 1-2.
On bakteriya və göbələklərin qidalanması, bitkilərdə tənəffüs, heyvanlarda tənəffüs, canlılar var burada. İç başda onu qeyd edək. İnsanın sosial varlığı kimi digər burada insanın adı ümumiyyətlə seçilmədiyinə görə biz biri götürə bilmirik. Bioloji proseslər var burada. Qidalanma, tənəffüs götürə bilərik. Canlıların ətraf mühitlə bir-biri ilə əlaqəsi ola bilər. Bitki və heyvanlara qulluq qaydası da yoxdur. Cavab olacaq 2, 3 və B variantı. Bu da biologiya suallarımız oldu. Əgər hər hansısa bir səhv toxundumsa, biologiya müəllimləri mütləq aşağıda qeyd eləsin. Tarix suallarına baxırıq. Deməli, 6 standartdan təmin etçilərinin çıxarılmasında. Birinci sualda deyir ki, mövzu 19-cu əsrin 40-cı illərində Şimali Azərbaycanda keçirilən islahatlardır. Bu mövzu ilə uyğun gələn 6 standartı müəyyənləşdirməli. İlk başda mən Y variantından başlamaq istəyirəm ki, 19-cu əsrin 40-cı illəri 1840 neçənci illərə düşür və bu dövrdə Məhəmməd Əmin Rəsulzadə, Fətəli Xan Xoyski və yaxud da Heydər Əliyev, İlham Əliyev kimi şəxslərdən danışa bilmərik. Ona görə də Y variantı avtomatik getdi. Qlobal problemlərin həllində Azərbaycanın mövqeyini və apardığı siyasəti dəyərləndirir. Bizdə bütövlükdə belə deyək, qlobal problemlərdən danışılmır 19-cu əsrin 40-cı illərində. Ona görə də D variantı da heç uyğun gəlmir. Y və D-ni də çıxaq və yerdə zaten bizdə A-nın C qaldı. Belə baxanda yenə də baxaq ki, mənbələr əsasında bəli, Azərbaycanın keçmişi ilə müasir dövrünü biz dəyərləndirə bilərik bu mövzuda. Və dövlətçilik ənənələri bu dövrdə yox idi. Dövlətçilik ənənələri Azərbaycanda, səhv etmirəmsə mən düzəldin, yaxınlıqlar dövründə, bir də həmin dövrdə Cənubi Azərbaycanda dövlətçilik ənənələri mövcud idi. Ona görə də A və C variantımız düzgün qalır. İkinci suala baxaq. Azərbaycan Xalq Cümhuriyyətinin süqutu Cənubi Azərbaycan 1917-1920-ci illərdə 21 Azər hərəkatı. 21 Azər hərəkatı özü dövlətçilik belə deyək. Bizə nə istəyir? Ən uyğun standartı bizdən istəyir. Deməli, 21 Azər hərəkatı, əgər mənim düzgün yadımda qalıbsa, bir dövlətçilik ilə bağlı olan bir məsələni özündə əks elətdirirdi. Ona görə də, baxın, burada həm Cənubi Azərbaycandan danışılır, həm 21 Azər hərəkatından mədəniyyət ona görə söhbət açıla bilməz. Ona görə biz A variantını çıxırıq, C variantını çıxırıq. Cənubi Azərbaycanda Heydər Əliyev, İlham Əliyev ola bilməz. Ona görə D variantını çıxırıq. İnsanların həyat tərzindəki dəyişikliklər bu ümumiyyətlə yoxdur və düzgün cavab variantımız olur B variantı. 21 Azər hərəkatı dövlətçilik tarixi ilə bağlı olan bir hərəkat idi. Üçüncü xalq hərəkatı təqdim olmuş mövzunun reallaşdırılmasına uyğun olaraq doğru 6 standartın verildiyi cavabı müəyyən edək. Deməli, xalq hərəkatından söhbət gedirsə, təbii ki, mədəniyyəti biz buradan çıxmalıyıq. Milli mənəvi dəyərlər, dünya mədəniyyəti kimi sözlər çıxılmalıdır. Söhbət xalq hərəkatından gedir. Burada hər hansısa bir tarixi şəxsiyyət dəyərləndirilmir. Amma A variantımız düzgün qalacaq. Çünki xalq hərəkatında bir tarixi hadisə hesab olunur və bu proseslərin gedişində görkəmli şəxslərin rolunu, fəaliyyətini dəyərləndirə bilərik. 4. Sizə təqdim olunmuş mövzulardan hansında bu standartları tətbiq etmək daha düzgündür? Söhbət Azərbaycan mədəniyyətinin Türk-İslam mədəniyyətinin tərkib hissəsi kimi qiymətləndirmək və Türk-İslam mədəniyyətinin tərkib hissəsi kimi Azərbaycan mədəniyyətinin inkişafına dair araşdırmalar aparmaq. Təbii ki, burada biz mədəniyyət olan bir mövzu götürməliyik. Ona görə də uyğun variantımız D variantıdır. 11-ci əsrin ortaları və 12-ci əsrdə intibah mədəniyyəti. Müəllim istiqlalımızın bərpası mövzusunun tədrisi zamanı hansı 6 standartları tətbiq etmiş olur? İlk başda onu qeyd edək ki, bizim istiqlalımız 1918 və 1990-cı illərdə, yəni deməli, olduğuna görə biz burada həm Məhəmməd Əmin Rəsulzadəni, həm Heydər Əliyevi götürə bilərik. Ona görə də düzgün cavab variantımız elə D olacaq. Mədəniyyət yoxdur, dövlətçilik tarixi yoxdur, mədəniyyət yoxdur, insan dəyişiklikləri yoxdur. Daha sonra 6 müəllim, burada biraz sualda boşluq var. İstifadə edirək, mövzunun izahını təqdim etməlidir. Burada hər hansısa bir 6 standart, daha doğrusu mövzu adı verilməyib. Buna görə də biz biraz qarışıq qalırıq. Amma qeyd eləyək ki, cavabda 2 və 3 verilib, burada səhv etmirəmsə. Və 2 və 3 illüstrasiya və yaxud muzey eksponatları əsasında sadə tədqiqatlar aparır. İnsanların birgə yaşayışının müxtəlif formalarını fərqləndirir. Burada belə deyək ki, belə başa düşürük ki, belə deyək, qədim dövr
abidələrin, yəni mövzu olmadığına görə ümumiyyətlə biz bu sualı bu formada həll edə bilmərik. Ona görə də gəlin keçək 7-ci suala. İbtidai icma quruluşu Azərbaycan qədim ölkədir mövzusundan söhbət gedir. Bu sualın özündə də biraz, əgər tarixçilər varsa burada mənə biraz yardım edin. Çünki biraz bu sualda səhvlik var idi. Çünki söhbət İbtidai icma quruluşundan gedirsə, ilk başda orada görkəmli bir şəxsiyyət yoxdur. AYE, DYE getdi. Yəni İbtidai icma quruluşundan bizim yadımızda heç bir görkəmli şəxsiyyət qalmayıb. Daha sonra qədim insanların həyat tərzini və məşğuliyyətini Azərbaycan ərazisinin təbii coğrafi şəraiti ilə əlaqələndirir. Söhbət İbtidai icma quruluşundan orada təbii ki, qədim insanlar var idi. Ona görə D variantı uyğundur. Mədəniyyət abidələrindən biz burada söhbət açmırıq. Çünki əgər mən düzgün bilirəmsə, məni bir dənə vurğulayın. Yəni Qobustandır, sonra o Azıq mağarasıdır. Bunlar qədim yaşayış məskənləri kimi hesablanırdı. Yəni orada heç bir mədəniyyət abidəsi yoxdur. Əgər yanılıramsa mənə deyin. İbtidai icma quruluşunda ümumiyyətlə dövlət yox idi. İranzu Tomlisdə olsun və A variantı da düzgün olacaq. Çünki həmin dövrdə də mühüm hadisələr baş vermişdi. Məsələn, odun yaranması, əgər düzgün yadımda qalıbsa, heyvanların əhilləşdirilməsi, daha sonra neandertal insan, azıxantrop, bu kimi məsələlər var idi. Ona görə də A və D variantımız düzgün olacaq. 8 tarixi mənbələri fərqləndirir və yaşadığı ərazidəki maddi mədəniyyət abidələri haqqında tədqiqat aparır. Burada artıq tarixi mənbə maddi mədəniyyət abidələri olduğuna görə biz təbii ki, burada bir mədəniyyət abidələri axtarmalıyıq. Deməli, baxaq, mövzuda Azərbaycan ilk müstəqil, burada xanlıqdan söhbət açılmır, ən qədim dövlət bu da ola bilməz, qədim Azərbaycan dövləti Albaniyada ola bilməz və burada da mənə elə gəlir ki, yenə də düzgün cavab variantımız 11-ci əsrin ortaları 12-ci əsrdə intibah mədəniyyəti olsa daha yaxşı olar. Bir deyə, tədqiqat aparır, tarixi mənbələri fərqləndirir. Amma burada Y variantı da daha uyğun gəlir. Azərbaycan tarixi fənni necə öyrənilir? Təbii ki, araşdırmalar apararaq. Çünki burada bir tədqiqat aparma var. Və biz tədqiqat apararaq təbii ki, Azərbaycan tarixi fənni necə öyrənə bilərik? Bu haqda məlumat əldə edə bilərik. Amma mənə elə gəlir ki, intibah mədəniyyəti də... Niyə görə intibah mədəniyyəti olmaz? Bunu da qeyd edək. Çünki burada deyir ki, yaşadığı ərazidəki maddi mədəniyyət abidələri haqqında tədqiqat aparır. Hal-hazırda yaşadığım yerdə, ona görə də bu Azərbaycan tarixi fənnini öyrənməyə uyğun gəlir. Daha sonra 13-14-cü əsrlərdəki mədəniyyətdən söhbət açılır. Təbii ki, mədəniyyətin olduğu yerdə biz mədəniyyətlə bağlı olan məsələləri axtarmalıyıq. Ona görə də gəlin, tarixi hadisə çıxsın, tarixi hadisə və proseslərin gedişi çıxsın. Ona görə gəlin, D, Y variantlarımızı biz silək. Və dövlətçilik ənənələrimizdə də burada ehtiyacı yoxdur. Elə cavabımız çıxır, mədəniyyət və mədəniyyət olmaqla iki variantımız qalır. 10-cu sual, Azərbaycan görkəmli tarixi şəxsiyyətlərini dünyanın görkəmli tarixi şəxsiyyətlərlə müqayisə edir və dəyərləndirir. Bu mövzumuz nə ilə bağlı olacaq? Baxırıq ki, mövzumu biz nə ilə bağlı eləyə bilərik. Söhbət, deməli, 1-ci Axistan, Qara Yusif, Uzun Həsən, Şah 1-ci Abbas, yəni səhv etmirəmsə, bu biraz orta əsrlər dövrüdür və ona görə də ibtidai icma olmaz, Manna dövləti olmaz. Daha sonra qədim Yunanistan, Roma uyğun gəlmir, Avesta uyğun gəlmir. Qədim Yunanistan, Roma heç uyğun gəlmir. Şah Abbas, 1-ci Abbas, Ağa Məhəmməd, Şah Qacar. Bunlar 1000 neçənci illərdir, səhv etmirəmsə və heç biri əslində burada uyğun gəlmir. Bir dənə bu sualda mənə yardım edərsiniz. Əgər 1-ci Axistan, Qara Yusif, nə bilim, qədim Yunanistan, mən hal-hazırda tam yadımdan çıxıb, qədim Yunanistan və Romanın ümumiyyətlə heç biri burada uyğun gəlmir. Tarix müəllimləri, mənimlər yəqin ki, razılaşar. Amma burada bir cümlə var. Təqdim olunmuş standartı hansı mövzunu reallaşdırmaq üçün əlavə olaraq inteqrasiya etmək olar? Mən sualı tam oxumamışam. İnteqrasiya etmək olarsa, yəqin ki, şəxsiyyətlərdən söhbət getdiyinə görə ibtidai icma, manna getdi, ilk tayfa ittifaqları getdi, biz bir də geriyə qayıda bilmərik. Qədim Yunanistan və Roma verib, amma ki, mən bununla biraz narazı qaldım bu sualına. Tarix müəllimləri xarş edirəm, mənə yardım əli uzadın. Yəni, mən olsam, məsələn, dövlət qurumları ilə, çünki bunlar da bir dövlətin başçılardır. Ona görə də ilk tayfa ittifaqları dövlət qurumları ilə əlaqə yarada bilərik. Qədim Yunanistan mənə uyğun kimi görünmədi.
Gəlin keçid alaq ingilis dilinə. Ümid edirəm ki, burada səhvlər olmaz. Deməli, düzgün cavabı tapın deyir. Düzəltmə isimlər hansı şəkilçilərlə düzəlir mövzusunu hansı alt standartın köməyi ilə reallaşdırmaq olar? Deməli, şəkilçilər ümumiyyətlə nəyə gedir? Qramatik, semantik xüsusiyyətə gedir. Ona görə də Y variantımız elə burada uyğun olacaq. Fikirləri məntiqi ardıcıllıqla ifadə etmək bu yox, dinlədiyi mətni məzmunu şərh etmək yox, plan tutmaq yox, istifadə etmək yox, söhbət düzə edilmək şəkilçilər biz harada öyrənirik söz və ifadələrin xüsusiyyətlərində. Ona görə Y variantımız düzgün olur. Düzgün cavabı tapaq. İngilis dilində həm əsas, həm modal, həm də köməkçi fiil kimi işlənən fiillər hansıdır mövzusunun, hansı alt standartın kömək ilə reallaşdırmaq olar. Deməli, həm əsas, həm modal, həm də köməkçi nitq hissəsi kimi işlənən bir şey. Deməli, bu yenədən ümumiyyətlə nitq hissəsi ilə bağlıdır. Nitq hissəsi də morfologiya bölməsində öyrənir. Ona görə də morfoloji xüsusiyyətlərinə görə qruplaşdırmağı biz götürə bilərik. Üçüncü sual, mətnin məzmunu atalar sözləri, deyimlər və nəsihətlərlə necə əlaqələndirmək olar mövzusu hansı alt standarta uyğun gələ bilər? Deməli, burada mətn məzmununa fikir verməliyik. Oxuduğu mətnin məzmununu məntiqi ardıcıllıqla danışır. Məntiqi ardıcıllıqla danışmaq uyğun gələ bilər. Dinlədiyi mətnin, burada dinləməklə bağlı heç bir şey yoxdur. Gördüyü əşya və hadisələrin adını yazmaq yoxdur. Oxuduğu mətnin məzmununa münasibət bildirir. Bu uyğun gələ bilər. Müxtəlif konstruksiyaları, cümlələri yazır, yox. Deməli, 1-4. Burada deməli, mətnin məzmunu var. Heç bir dinləmə yoxdur. Heç bir yazı ilə bağlı nəsə yoxdur. Sadəcə oxuduğu mətni atalar sözü deyimlər və nəsihətlərlə əlaqələndirəcəm. Buna görə də məntiqi ardıcıllıqla ilk başda danışmalıyam. Mətnə münasibət bildirib uyğunluğunu müəyyənləşdirməliyəm. Daha sonra dördüncü suala baxaq. Tabisiz mürəkkəb cümlə hansı bağlayıcıların köməyi ilə bağlanır mövzusunu, hansı alt standartların köməyi ilə reallaşdırmaq olar? Təbii ki, tabisiz mürəkkəb cümlə bizdə gedəcək cümlə ilə bağlı məsələlər. Ona görə cümlə konstruksiyaları ilə ifadə etmək. Dinlədiyi mətin burada yoxdur, ona görə ikini çıxırıq. Məlumat xarakterli mətin yazmaq yoxdur, ona görə çıxırıq. Müzakirələrdə mövzu ilə bağlı fikirlərini bildirir, bu da yoxdur. Və bir də mürəkkəb cümlələr, ümumiyyətlə cümlələr bir-birinə bağlanan zaman yenə də biz söz və ifadələri qramatik, semantik xüsusiyyətlərinə fikir verməliyik. Ona görə də 1 və 5 uyğun gələcək. Düzgün cavabı tapaq. Məqsəd və intonasiyaya görə cümlələr neçə yerə bölünür? Cümlələrin bölünməsindən söhbət gedirsə, təbii ki, bizə cümlə ilə bağlı bir alt standart verməlidir. Mətnin tərkib hissələri arasındakı məntiqi əlaqəliyi, deməli, ardıcıllığını müəyyən etmək, xeyir, mətn yoxdur. Öyrəndiyi nitq modellərindən məqsədyönlü istifadə etmək, bəli, nitq modellərindən məqsədyönlü şəkildə istifadə etmək bizim məqsəd və intonasiyaya görə cümlələri tapmağımıza kömək ola bilər. Dinlədiyi mətndə əsas fikri müəyyən etmir, müxtəlif əşya və hadisə təsvir etmir, verilmiş mövzu ilə fikirlərini yazılı ifadə etmir. Deməli, 6-cıya baxaq, hiss, həyəcan ifadə edən cümlələr necə adlanır? Deməli, nida cümlələri ilə bağlı olan bir şeydir. Mətnin məzmununa uyğun plan tutmaq bu uyğun gəlmir. Çünki burada belə deyək də cümlə konstruksiyaları C variantı daha uyğun gəlir. Mətn məzmunu, mətndə əsas faktları seçmək, müxtəlif anket formalarını doldurmaq, afişa olmaz. Ümumiyyətlə belə deyək də bir də təkrar edirəm, mövzu və alt standart bir-birinə uyğun olmalıdır. Əgər mən mövzuda cümlədən söhbət açıramsa, deməli alt standartda cümlə ilə bağlı nəsə keçməlidir. 7 düzgün cavabı tapaq. Ümumi və xüsusi isimləri necə fərqləndirə bilərik mövzusunu hansı alt standartın köməyi ilə reallaşdırmaq olar? Ümumi və xüsusi isimlər təbii ki, isim bölməsindədir və bunları söhbət fərqləndirməkdən gedir. Məna və qramatik cəhətdən fərqləndirmə bilərik. Mətnin bütöv hissələrini fərqləndirmək yoxdur. Müraciət zamanı sadə sualları cavablandırmaq yoxdur. Mətnin məzmununa uyğun sualları cavablandırıb mağ uyğun gəlmir. Böyük və kiçik hərflər, bəli, bu ümumi xüsusi isimlər böyük və kiçik hərflərə görə fərqlənə bildiklərinə görə 2-5 B variantımız uyğun gələcək. 8-ci sual düzgün cavabı tapaq. Mətindəki hadisələrin təzadlarla cərəyan etməsinin səbəbi nədir? Mövzusunu hansı alt standartın köməyi? Deməli, mətindəki hadisənin təzadlarla cərəyan etməsi. Deməli, burada söhbət bədii təzaddan gedir. Bədii təzad da təbii ki, müxtəlif konstruksiyalı cümlələrlə biz bunu müəyyənləşdirə bilərik. Amma bir dənə baxaq. Dinlədiyi mətnin məzmununu şərh edir.
Səbəbini axtarıram. Anlama ilə bağlı bir şey olmalıdır. Mətn məzmununu şərh edir, amma dinləmə yoxdur, ona görə çıxdı. Oxuduğu məsnin məzmununu cümlələri düzgün yazır, fikirlərini müqayisələr aparmaqla izah edir. Oxuduğu mətnin məzmununu məntiqi ardıcıllıqla danışmaq yoxdur. Oxuduğu mətnin məzmununa münasibət bildirmək, bu ümumiyyətlə dəyərləndirməyə gedir. Bu, belə deyək də, mətnindəki hadisə səbəb axtardığıma görə müqayisələr aparmaqla biz izah eləyə bilərik. Ona görə də D variantı uyğun gəlir əslində burada. 9-cu suala baxaq. Nida cümləsi ilə xüsusi suallarda söz sırası necə fərqlənir mövzusunu hansı alt standart kömək ilə reallaşdıra bilərik? Deməli, söhbət nida cümləsi ilə xüsusi suallarda söz sırasının fərqlənməsindən gedir. Deməli, bir cümlə növündən biz danışırıq. Mətindəki əsas fikri müəyyən etmir, afişa yazmır, yazı yoxdur, oxuma yoxdur. Deməli, dialoqlarda nitq etiketlərindən istifadə etmək bu da yoxdur. Söz və söz birləşmələrinin bəli, morfoloji xüsusiyyətlərinə görə biz nida cümləsi ilə xüsusi suallarda söz sırasını fərqləndirə bilərik. Əslində, düzdür, məntiqsizdir, amma ən uyğun gələn variantımız odur. Yəni, burada ancaq belə deyək də, mövzuya uyğun baxıram. Məsələn, burada görürəm ki, mövzumda fərqləndirmə, anlama var. Ona görə də bir anlama ilə bağlı bir alt standart tapırıq və bir də nida cümləsi xüsusi suallarda istifadə olunan sözlərin morfoloji xüsusiyyətlərinə baxaraq əslində biz bunu müəyyənləşdirə bilməzdik. Burada düzdür, cümlə ilə bağlı, cümlə konstruksiyası ilə bağlı o bayaq gördüyümüz alt standartlar olsaydı daha yaxşı olardı. Yəni, ümumiyyətlə, bu sualların tərtibatı düzgün deyil, təəssüflər olsun ki, onda gerundla fiili sifətin oxşar və fərqli cəhətləri hansılardır mövzusunu, hansı alt standartın kömək ilə reallaşdırmaq olar? Gerund və fiili sifət. Bax, burada əslində olmalıydı morfoloji məsələlər. Çünki gerund və fiili sifət bizə görə fiilin təsriflənməyən formalarıdır və bu da morfologiyaya aiddir. Təbii ki, fiil morfologiyada öyrənildiyinə görə əslində onunla da eləmək olardı. Amma burada bir məsələ də var. Gerund və fiili sifətin hər ikisi ayıncı sonluqlu olduğuna görə biz onları fərqləndirmək üçün xüsusiyyətlərinə baxa bilərik sözlərin. Ona görə də D variantını biz, yenə də deyirəm, tam yox, D variantını belə götürə bilərik. Yəni, verilən variantlar içərisində ən uyğunu o gəlir. Amma yenə də deyirəm, suallarda anormallıq var bütün fənlərdə. Coğrafiya fənninə baxaq, səyyahlar, tədqiqatçılar, turistlər mövzusu hansı alt standartın reallaşmasına xidmət edəcək? Deməli, burada təbii ki, səyyahdırsa, yəqin ki, tədqiqat, belə deyək, səyyahların kəşf elədiyi yerlər barəsində ola bilər. Ona görə də yer haqqında təsəvvürlər ən uyğun gəlir. Yer səthində suyun paylanması yox. Qədim insanların yer haqqında, bəli, səyyah, turist, iri relyef, yəni bir adam olmalıydı. O da ən uyğunu B variantıdır. Daha sonra müxtəlif xalqlar, irqlər, dinlər mövzusu hansı alt standartın reallaşdırılmasına xidmət eləyəcək? Burada deməli, müxtəlif xalq, din varsa, ölkələri müxtəlif əlamətlərinə görə müqayisə edəcək, canlı aləm olmaz, kartoqrafik təsvirlər olmaz, dünya xalqlarının fərqli xüsusiyyətləri uyğun gələ bilər, A və D. Daha sonra 3-cü sual, üfüqün cəhətlərinin təyini mövzusu hansı alt standartın kömək ilə? Deməli, üfüqün cəhətlərin təyini, kartografik təsvirlərdə istifadə olunan elementləri şərh etmək. Bunu saxlayaq. Ölkələri müxtəlif əlamət olmaz. Ekskursiya yoxdur. Sadəcə üfüqün cəhətləridir. Kontur xəritə olmaz. Canlı aləm olmaz. Kartografik təsvirlər, coğrafiya müəllimləri zəhmət olmasın. Bir dənə açılmasını deyin. Çünki yadımdan çıxıb. Amma ən uyğun budur ki, yəqin ki, kartografik təsvir üfüq cəhətdən təsvirlə uyuşur. Bir dənə zəhmət olmasa, məncə aşağıda qeyd eləyərsiniz. 4. Yerin hava qatını şərh edir, hava üzərində müşahidə aparır, nəticələri təqdim edir. Deməli, söhbət havadan gedirsə, təbii ki, burada yağıntını götürə bilərik mövzu olaraq, havada su buxarını götürə bilərik və A və D variantı uyğun gələcək. Yer qabığında baş verən hadisə və proseslərin iqtisadi həyata təsirini dəyərləndirir. Deməli, yer qabığında baş verən hadisə və proseslərdən söhbət gedirsə, dünya ölkələri yox, Avropanın relyefi yox, yer su planetidir. Verilmiş nümunələrdən hansı mümkündür? Mən elə gəlir ki, burada bir dəqiqə yer qabığında baş verən hadisə və proseslərin iqtisadi həyata təsiri. Amma burada sırf biz bir şeyə fikir verməliyik də,
iqtisadi həyat deyir. İqtisadi həyat deyirsə, dünya ölkələrində biz dünya ölkələrinin iqtisadiyyatı ilə maraqlana bilərik. Ona görə də A variantı uyğun gəlir. 6-cı sual, inkişaf etmiş ölkələr mövzusu hansı alt standartlar vasitəsilə reallaşa bilər? İnkişaf etmiş deyirsə, ölkələri inkişaf səviyyəsinə görə biz təhlil edə bilərik. Təbii zonalar, xəritə üzərində ölkələri inkişaf səviyyəsinə görə qruplaşdıra bilərik. Ona görə də bir A və C uyğun gəlir. 7. Təsərrüfat sahələri və ekoloji mühit, ətraf mühitin mühafizə yolları, verilmiş mövzuları hansı alt standartlar vasitəsilə reallaşdırıla bilər? Deməli, burada da baxaq ki, təsərrüfat sahələri ekoloji mühit deyir, hərəkət olmaz, litosfer olmaz, ekoloji problemlərin insan həyatına təsiri mövzusu uyğun gəlir. Kartografik təsvir olmayacaq, ölkələrin inkişafı olmayacaq. 8. Ərazilərin tektonik quruluşunun və təbii proseslərin ölkələrin iqtisadiyyatında rolu məsələsi yenidədir. Ölkə iqtisadiyyatı rolu deyirsə, alt standartında təbii ki, iqtisadiyyatla bağlı nə isə olmalıdır. Buna görə də təsərrüfat hissəsi D variantı daha uyğun gəlir. 9. Qədim insanların yer haqqında təsəvvürlərini şərh edir. Qədim insanlar deyirsə, orta əsrlərdə coğrafi biliklərin inkişafı, bu yox, yer haqqında ilkin biliklər ola bilər, materiklər və okeanların kəşf edilməsi ola bilər, üfüq və onun cəhətləri azimut. Əslində, burada A, B, C daha uyğun gəlir. Orta əsrlərdə coğrafi biliklərin inkişafı, yer haqqında ilkin bilik və yer səthinin təsviri. Yəni, bəli, 9-da A, materiklər və okeanların kəşf edilməsi. Yerin daxilində baş verən proseslər, vulkanlar və zəlzələlər hava üzərində müşahidələr aparır, nəticələrini təqdim edir. Burada biz nəyi tapmalıyıq? Alt standartı. Deməli, baş verən proseslər yer daxilində. Deməli, burada hava üzərində müşahidə yox, yerdə baş verdiyinə görə havanı götürə bilmirik. Canlı aləmin müxtəlifliyinin səbəbləri olmaz. Yerin daxili quruluşu, relyef məsələsi götürürük. 3-4. Əgər hər hansısa bir səhv elədimsə, coğrafiya müəllimləri səhvimi düzəlsin. Çünki yenə də deyirəm, mən bu fənləri məktəb biliklərimə əsasən, yadımda qalanlara əsasən tapıram. Fizikaya baxaq, elektromaqnit və onun tətbiqləri mövzusu hansı alt standartların reallaşmasına xidmət edir? Elektromaqnit və onun tətbiqləri, deməli, elektromaqnit atom və nüvə hadisələrini onların baş vermə səbəblərini şərh edir, ola bilər. Elektromaqnit qravitasiya sahələrini, mikroqravitasiyanın adı çəkilmədiyinə görə götürə bilmirik. Elektromaqnit qravitasiya yoxdur. Elektromaqnit atom və nüvə hadisələrinə uyğun cihazlardan istifadə etmək bəli var, çünki tətbiq də var burada. Müxtəlif fiziki hadisələrə atom, nüvə, elektromaqnit yoxdur. Ona görə də 1 və 4 daha uyğun gələcək. Daha sonra fizikanın ikinci sualı. Materialların müqavimətinin temperaturdan asılılığı mövzusu. Materialın müqavimətinin temperaturdan asılılıq məsələsi yüklü zərrəciklərin atom və nüvə daxili zərrəciklərin hərəkətini şərh edir. Məncə yox, çünki burada metallardan söhbət gedir. Maddənin quruluşuna və xassələrinə görə təsnif etmək maddələri quruluşuna bu ola bilər. Təbiətdəki əlaqəli sistemlərdə elektromaqnit və nüvə qarşılıqlı təsirin rolunu izah etmək yox. Çünki burada temperaturdan asılılığı yəqin ölçmə falan hesablama ola bilər. Elektromaqnit və yox, hesablama yoxdur. Çünki asılılıq qrafiklə bağlı bir şeydir. Bunun üçün də ölçmə aparmalıyıq. Mənə elə gəlir ki, 2 və 5 daha uyğun gəlir. Yenə də fizika müəllimləri düzəltsinlər. Nüvə reaksiyaları mövzusu hansı alt standartların reallaşmasına xidmət edəcək? Deməli, nüvə reaksiyalarından söhbət gedir. Yüklü zərrəciklərin atom və nüvə daxili zərrəciklərin hərəkətini şərh edir. Nüvə. Nüvədə məncə yüklü zərrəcik, atom nüvə daxili zərrəciklərin hərəkəti olmaq, çünki reaksiyadan söhbət gedir. Maddənin quruluşuna və xassələrinə görə təsnif edir. Yox, təbiətdəki əlaqəli sistemlərdə elektromaqnit və nüvə qarşılıqlı təsirin rolunu izah edə bilər, çünki nüvənin reaksiyalarını deyir. Elektromaqnit və nüvə qarşılıqlı təsirə dair məsələlər qura bilər. Atom və nüvə hadisələrinə uyğun cihaz yoxdur. 3-4. Göz və görmə mövzusu hansı alt standartların reallaşmasına xidmət edə bilər? Göz və görmə. Elektromaqnit onların baş vermə səbəblərini şərh etmək.
Yüklü zərrəciklər, magnet işıq varsa göz görmə, bir uyğun gəlir. Maddənin quruluşuna və xassələri, bunlar uyğun gəlmir. Təbiətdəki yenə də işıq varsa 5-i götürə bilərik, 1-5. Daha sonra 5. İzotopların tətbiqləri, təqdimat dərs mövzusu hansı alt standartların reallaşmasına xidmət edəcək? İzotopların tətbiqləri elektromagnet, atom və nüvə. Bilmirəm, izotop gedirmi? Mənə bir dənə düzəldərsiz. 1. Yüklü zərrəciklər, amma baş vermə səbəblərini, tətbiq baş vermə səbəbləri. Yüklü zərrəciklərin, atom zərrəciklərin hərəkəti bu düz gəlmir. Çünki tətbiqdən söhbət gedir. Maddə quruluşuna və xassələrinə görə təsnif olmaz. Müxtəlif fizika hadisələrinin inkişafında fizika elminin roluna dair təqdimatlar edir. Təqdimat ola bilər, 400-dür. Cihazlardan istifadə etmək olmaz. 1 və 4 daha uyğun gəlir təqdimat məsələsinə görə. Daha sonra 6. Elektrik yükü elektromagnet sahəsi. Deməli, elektromagnet atom və nüvə hadisələrinin qanun və qanunauyğunluqlarla əlaqəsini bəli şərh eləyə bilərik. Və bir də deməli, elektromagnet, atom və nüvə hadisələrində qanun və qanunauyğunluqlarla əlaqəsində məsələlər qura bilərik. Maddə və sahə zərrəcikləri olmaz. Maddə və sahə zərrəcikləri elektromagnetdən söhbət gedir. Elektromagnet, atom və nüvə hadisələrinə dair qanun və qanunauyğunluqları təcrübələrlə yoxlama yoxdur burada. Ona görə 1-2 daha uyğun gəlir. 7. Radioaktiv çevrilmə qanunu. İnanın, yadıma düşmədi radioaktiv çevrilmə qanunu. Amma məntiqlə gəlin tapaq. Elektromagnet atom nüvə şərh olmaz, çünki çevrilmədən söhbət gedir. Çevrilmə varsa yəqin ki məsələ qurmaq olar. 2 düzdür. Çevrilmə 3 də düz olar. Maddə və sahə zərrəciklərinin qarşılıqlı çevrilmələrinə dair müxtəlif tipli məsələlər qurur və həll edir. Dörd də düzgün gəlir. Mənə elə gəlir ki, burada çevrilmə sözünə görə biz 3 və 4 daha uyğun gəlir. Mənə elə gəlir. Ona görə də Y variantını götürürəm. Yenə deyirəm, fizika müəllimləri mənə açıqlama verər. Dövrə hissəsi üçün Ohm qanunu, müqavimət, ifrat keçiricilikdən söhbət gedirsə, elektromagnet qanunauyğunluqlarla əlaqəsini şərh etmək. Dövrə üçün Ohm qanunu. O qanunu məşhur bir qanunuydu, amma mənim yadımdan çıxıb. Maddə və sahə zərrəciklərinin qarşılıqlı çevrilməsini şərh edir. Maddə və sahə zərrəciklərinin qarşılıqlı çevrilmələrinə dair bu olmaz. Müqavimət ifrat keçiricilikdən danışırıq. Əlaqəni şərh etmək yəqin ki uyğun gələr. Yüklü kəmiyyətlər arasında əlaqə yoxdur. Elektromagnet təcrübələrlə yoxlayıb nəticələri təqdim etmək olar. 1-lə 5 uyğun gəlir. Daha sonra 9. Elektromagnet, atom və nüvə hadisələrinə dair qanun və qanunauyğunluqları təcrübələrlə yoxlayır, nəticələrini təqdim edir. Bunu bayaqlarda biz götürdük. Dövrə hissəsi üçün Ohm qanunu, müqavimət və ifrat keçiriciliklə bağlıdır. Elektrik sahəsini xarakterizə edən fiziki kəmiyyətləri izah ediriksə, deməli elektrik yüklərinin qarşılıqlı təsiri və Kulomb qanunundan biz əsaslana bilərik. Elektrik sahəsini xarakterizə edən fiziki kəmiyyətlər. Kəmiyyət məsələsi yəqin ki, abarənt uyğun gələr. Yenə də deyirəm, mən fizika unutmuşam. Ona görə də, əgər hər hansısa bir səhv dediksəm, fizika müəllimləri bildirsin. Kimya suallarına baxaq, ötərim. Maddənin xassələri cisim maddə mövzusu. Hansı alt standarta uyğun gələ bilər? Deməli, maddələri fərqləndirmək təbii ki, bu olacaq cisim maddə. Quruluşuna görə maddə-maddə. Nisbi atom və nisbi molekul kütləsi mövzusu hansı alt standarta uyğun gəlir? Nisbi maddə deyirsə, nisbi molekul kütləsi deyirsə, sadə hesablamalar apara bilər. Ona görə də B variantımız uyğun gəlir. Atomun tərkibi, atom-molekul təlimi. Kütlə var burada, ona görə də hesablama. Kimyəvi elementlərin bəzi xassələrinin dövrülüyü mövzusu. Kimyəvi elementlərin bəzi xassələrinin dövrülüyü. Deməli, maddələri tərkibinə görə yox, təsnif etmək olmur. Kimyəvi reaksiyaları təsnif etmək yox. Atomun quruluşu kimyəvi rabitələrin elektrolit məhsullarında baş verən prosesləri şərh edir. Atomun quruluşu kimyəvi rabitələr elektrolit məhlulunda baş verən prosesləri yox, məsələ yox. Kimyanın əsas qanunauyğunluqları və atom quruluşu sahəsində görkəmli alim yoxdur. Ən uyğunu C variantı uyğun gəlir.
Kimyəvi reaksiyaların sürətinə qatılığın təsiri mövzusu hansı alt standarta görə reallaşdırılır? Qatılığın təsiri məsələsi. Qatılıq. Mühüm qeyri-üzvü birləşmələrə aid reaksiya tənliklər tərtib etmək. Mühüm qeyri-üzvü birləşmələri molekulların modellərini hazırlayır. Təsir var burada. Münasibət bildirəcək ona görə də. Ona görə D variantı uyğun gəlir. Çünki biz ona da baxmalıyıq. Natrium, kalium və onların birləşmələri mövzusu. Natrium, kalium və onların birləşməsi mövzusu. Təbii ki, burada reaksiya aparılacaq. Ona görə də sadə üzvü birləşmələrə aid reaksiya tənlikləri tərtib etmək uyğun gəlir. Fosfor xassələri və xüsusiyyətləri mövzusu hansı alt standarta uyğun gələcək? Fosfor xassələri məsələsi. Deməli, metallar, qeyri-metallar, onların birləşmələrinə sadə üzvü birləşmələrə aid reaksiyadır, yox. Xüsusiyyətdən söhbət gedir. Ona görə də tərtib etmir, tənlik yoxdur, münasibət yoxdur, təqdimat yoxdur. C variantı uyğun gəlir. Maddələrin deməli quruluşunun xassə olmalıdır. 7. Alkanların molekullarının fəza quruluşu. Alkanların molekullarının fəza quruluşundan söhbət gedirsə, təbii ki, burada da yenə də bir uyğunluq axtarmalıyıq. Maddələrin tərkibi, quruluşu, fiziki xassələri təqdimatlar etmək olar. Fəza quruluşları. Həndəsə ilə də biraz bağladım fəza, müstəvi fəza məsələsinə. Ona görə də D variantı uyğun gəlir. Daha sonra 8 kauçuk və rezinin kimyəvi tərkibinin öyrənilməsi praktiki mövzusu hansı altıdan? Deməli, praktiki mövzudursa, deməli ki, burada bir tətbiq sahəsi var. Ona görə də eksperimentlər aparıb tədqiqat hazırlama məsələsi olmalıdır. Mürəkkəb efirlərin alınması və xassələri mövzusu hansı alt standarta görə reallaşdırılır? Mürəkkəb efirlər. Deməli, alınması və xassələri. Deməli, oksigenli azotlu üzvü birləşmələrdə atomların qarşılıqlı təsiri yoxdur. Oksigenli azotlu birləşmələrdə layihə hazırlamır, görkəmli alim yoxdur, təqdimat hazırlamır. Polimerlərə aid bəlli reaksiya tənlikləri ilə biz bunu alınmasını göstərə bilərik. Və 10-cu sual, aldehidlərin alınması və adlandırılması mövzusu hansı alt standarta görə reallaşdırılır? Aldehidlər məsələsi, yenə də alınma məsələsi varsa tənliklər tərtib eləyə bilərik. Ona görə də Y variantı burada da uyğun gələ bilər. Amma üzr istəyirəm, aldehid deyir. Aldehid alınma və adlandırma məsələsi də var burada. Deməli, oksigenli azotlu üzvü birləşmələr, polimerlərin ətraf mühitində layihə hazırlamırıq. Reaksiyaların qanuna uyğunluqlarını izah eləyə bilər. Bunu saxlayaq. Görkəmli yoxdur. Tərkib quruluş təqdimat hazırlamır. Tənlik tərtib etmə yoxdur. Burada çünki adlandırma var. Burada tərtibi mən görməmişdim. Yaradıcılıq yoxdur. Ona görə də B variantı uyğun gələcək. Və keçid alaq informatika ikilik say sistemində kodlaşdırılmış informasiyanın həcmini ölçür. Deməli, bu alt standart təbii ki, informasiya nə qədər yer tutur mövzusunda öz əksini tapacaq. Proqram təminatının növləri mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Yenə də burada proqram təminatı məsələsinə fikir vermək lazımdır. Üzr istəyirəm. Növləri deyirsə, tərkib hissələrini təsnif etməklə alt standartımız uyğun gələ bilər. 3 mətn redaktorundan mətn redaktorunda diaqram mövzusu. Təbii ki, mətn redaktorunda cədvəl və diaqramlar qurur alt standartına uyğun gələcək. 4-də elektron poçtla sadə işləmə bacarığını nümayiş etdirir. Elektron poçtla, təbii ki, burada da mövzumuz olacaq elektron poçt. Görürüz, informatikanın sualları əvvəlki fənlərə nisbətən daha mənə elə gəlir rahatdır. Bircə dəqiqə. Beşdə kompüterdə məsələlərin həlli mövzusu. Təbii ki, məsələnin həlli alqoritmini qurmaq uyğun gələcək. 6-da bir say sistemindən başqasına keçid mövzusu, bir say sistemindən digərinə keçilməsinə aid nümunələrə uyğun gələcək. İnformatika çox rahatdır məncə. Elektron təqdimatda animasiya, təqdimatda səs və video verilmiş
mövzular. Bunları biz neyindən eləyə bilərik? Təbii ki, slaytlarla. Ona görə də D variantı uyğun gəlir. Raster və vektor qrafikaları ilə işləmək bacarığı nümayiş etdirirsə, deməli ki, nə uyğun gələcək burada? Vektor redaktorunda iş və vektor qrafikası uyğun gələcək. 9-da idarə etmə paneli ilə işləmək bacarığını nümayiş elətdirirsə, söhbət idarə etmə panelindən gedəcək B variantı, çox rahatlı informatika. İnformasiya sistemlərinin təsnifatı mövzusu da varsa, informasiya sistemləri təyinatına görə təsnif etmək və informasiya sistemlərini fərqləndirmək uyğun gəlir. Ona görə A, D, B variantı. İnformatika çox rahat idi. Keçi dalaq fiziki tərbiyəyə. Şagird sola və geriyə dönmənin istiqamətini bilir. Sol və geriyə dönmə məsələsi varsa, hərəkət qabiliyyətləri inkişaf etdirən oyunlar sıra hərəkətləri haqqında məlumat verə istiqamətini bilir. Əslində, burada A variantı daha uyğun gəlir. Sıra hərəkətləri haqqında məlumat verirlər. Hərəkət qabiliyyətləri inkişaf etdirən oyunlar və komplekslər haqqında informasiya yox. Belə A variantı daha uyğun gəlir. 2-də şagird kəndirə dırmanma zamanı oradan aşağı inərkən sürüşməyin hansı fəsadları olduğunu bilir. Hansı fəsadlar olduğunu bilirsə, oyunlar və burada daha doğrusu fəsadlar. Deməli, hərəkətin icrasında müvafiq təhlükəsizlik, özünü müdafiə və iç tibbi yardım qaydaları haqqında informasiya verə bilər. Məntiqlə biz ancaq bunu fikirləşirik. Şagird mayallaq aşma hərəkətinin hansı hərəkət qabiliyyətə aid olduğunu bilir. Mayallaq aşmanın hansı hərəkət qabiliyyətə aid olduğunu bilirsə, bu artıq hərəkət qabiliyyətləri inkişaf etdirən oyun və komplekslər haqqında məlumat verməyə uyğun gəlir. 4. Şagird basketbol topunu çiləyərək yoldaşına ötürmənin hansı mövzuya aid olduğunu bilir. Burada da belə deyək, hərəkət qabiliyyətləri inkişaf etdirən oyunlar və komplekslər haqqında məlumat verir. Bəli, A variantı uyğun gələcək. 5-də şagird səfər addımı ilə adi addımların addımlamanı fərqləndirə bilir. Səfər addımı ilə adi addımlamanın fərqini izah eləyə bilir. Burada deməli, sıra hərəkətləri haqqında məlumat yoxdur, hərəkətin icrası yoxdur. Ümumi inkişaf hərəkətləri təyinatına görə fərqləndirmək, ümumi inkişaf hərəkətlərini təyinat... Burada ümumi inkişaf yoxdur məncə. Fiziki tərbiyə müəllimləri bizə kömək eləyər. Hərəkətin nəbz bu yoxdur. Hərəkət qabiliyyətləri inkişaf etdirən oyunlar haqqında ilə məlumat verməyə aid ola bilər bu, deyə düşünürəm. Amma burada bircə dəqiqə oyun da yoxdur. Mənə elə gəlir ki, burada təyinatına görə fərqləndirmə uyğun gəlməlidir. Yenə də deyirəm, fiziki tərbiyə müəllimləri bizim köməyimizə gəlir. Şagird körpü vəziyyətində 30 saniyədən çox çətinliklə dayana bilir. 30 saniyədən çox çətinliklə dayana bilir. Aha. Deməli, burada bədən quruluşunun qamətin korreksiyası üçün hərəkətləri yerinə yetirməlidir. Ona görə də A variantımız uyğun gələcək. Şagird voleybolda istifadə olunan topun yuxarıdan qəbulu hərəkətini 5 metr məsafədən divarla dayanmadan 10 dəfə təkrarlaya bilir. Voleybolda istifadə olunan müxtəlif idman növlərinə aiddir. Deməli, burada bir hərəkət icra var, ona görə də elə A variantı uyğun gələcək. Şagird eyni vaxtda 2 basketbol topunu 2 əllə çiləyə bilir. Deməli, burada uşaqda artıq belə deyək, fitri istedad var, maşallah. Hərəkət qabiliyyətləri inkişaf etdirən oyunları və kompleksləri icra edir burada da. Ona görə A variantımız yenə də uyğun gəlir, icra var. 9-cu sual, şagird qısa zaman müddətində maniyələri dəf edərək finişə çata bilir. Maniyəni dəf edib finişə çata bilirsə, deməli çevikdir. Çeviklik nümayiş elətdirmək A variantıdır. Şagird asanlıqla və köməksiz körpü vəziyyəti alıb eyni formada da qalxa bilir. Körpü vəziyyəti alıb eyni formada qalxa bilirəmsə, deməli, əzələ bağlarının elastikliyi ola bilər. Ona görə də A variantı uyğun gəlir. Yəni, gördüyünüz kimi, mövzu və alt standart ona uyğun seçilməlidir. Növbəti fən musiqi Azərbaycan xalq rəqslərinin emosional hisslərə təsirini izah edir. Azərbaycan xalq rəqsləri və təbii ki, burada söhbət nədən gedə bilər? Baletdən gedə bilər. Ona görə D variantımız uyğun gəlir. Bəstəkar yaradıcılığında milli xüsusiyyətlər mövzusu varsa, bəstəkar yaradıcılığından söhbət gedirsə və milli xüsusiyyətlərdən söhbət gedirsə, təbii ki, burada Azərbaycan
Azərbaycan bəstəkarlarından xarakterizə eyni olan əsərlərini fərqləndirə bilər. Xarakterik cəhətlərinə görə əsas musiqi janrlarını fərqləndirirsə, təbii ki, burada musiqi janrlarını fərqləndirə bilirsə, yəqin ki, musiqi ritimlər olar deyə düşünürəm. Musiqi müəllimləri yenə də bizə kömək edə bilər. Bir hissəli musiqi əsərləri mövzusunda mövzusunu hansı alt standartlara uyğun reallaşdırmaq olar? Bir hissəli musiqi əsərləri. Bir hissəli musiqi əsərləri deyəndə zənn edirəm ki, belə deyək, mahnı müəlliflərinin adını sadalamaz, uşaq mahnıları haqqında kiçik təqdimat etməz, instrumental musiqi əsərləri ola bilər, müxtəlif musiqi əsərləri yox, verilən ritmə uyğun melodiyanı tanıya bilər. C və E variantı mənə elə gəlir ki, uyğun görünür. 5. Deməli, Azərbaycan uşaq xalq musiqisi mövzusu hansı alçıdır? Deməli, xalq musiqisindən söhbət gedirsəm, mahnı yazan bəs xalq musiqisində belə deyək, bəstəkar yoxdur. Ona görə də anı çıxaq. İnstrumental musiqi əsərlərinin quruluşu bu da olmaz. Öz ifasına sadə formada ritmik müşayiət eləyə bilər. Verilən ritmə uyğun melodiyanı tanıya bilər. Ona görə C, D uyğun gəlir. Xarakterik cəhətlərinə görə əsas musiqi janrlarını fərqləndirirsə, söhbət yenə də bu bayaqçı sualın elə bir təkrarıdır. Xarakterik cəhətlərinə görə musiqi janrları fərqləndirirsə, mahnı marş rəqs. Mənə elə gəlir ki, A variantı uyğun gələr. Yenə deyirəm, musiqi biraz mənə daha çətin gəldi. Azərbaycan çətin yox, yəni başım çıxmadığı üçün çətin gəldi. Azərbaycan xalq musiqisi verilmiş mövzu hansı alt standartın reallaşmasına xidmət edir? Söhbət Azərbaycan xalq musiqisindən gedir. Deməli, musiqi alətləri və musiqi kollektivləri haqqında təqdimatlar edir. Bu yox, verilmiş musiqi parçalarından 4-2, 4-3, 4-4 ölçüləri müəyyən edir. Yox, mahnılardan bir parçasını P və F nüansları ilə ardıcıl olaraq yox. Profesional və xalq musiqisi nümunələrini bu ola bilər, fərqləndirə bilər. Ladlarına uyğun olaraq mahnıları iki səsli ifa edir, xeyir. Niyazinin qaytağı simfonik əsəri və ləzginka, ləzgi xalq rəqsi. Deməli, burada simfonik əsərlə ləzginka, ləzgi rəqsi haqqında bir məlumat varsa, deməli ki, biz burada xalq, Azərbaycan və digər xalqların musiqi nümunələri arasında oxşar cəhətləri müəyyənləşdirə bilərik. Y variantı uyğun gəlir. Yohan Sebastian Bach və Azərbaycan muğamı Bayatı Şiraz. Burada da yəqin ki, milli və Avropa musiqilərini fərqləndirməkdən söhbət gedəcək. Çünki biri Avropadır, biri Azərbaycan muğamı da millidir. Ona görə 9-a A uyğun gəlir. 10. Profesional və xalq musiqisi nümunələrini fərqləndirmək. Profesional və xalq musiqisi deyirsə, yəqin ki, xalq musiqisinin biri aşıq musiqisi A variantı uyğun gələ bilər. Yəni, mən yenə də deyirəm, məntiqlə tapıram. Amma siz yenə də, əgər hər hansısa bir problem varsa, bizə deyin. Təsvirincə sənətə baxaq. Avtoportret mövzusunu hansı alt standarta uyğunlaşdırmaq olmur, deyir. Avtoportret dekorativ sənət növləri, milli geyimlər, xarakter xüsusiyyətlərinə görə şərh etmək mənə elə gəlir ki, bu uyğun olmaz. Çünki portret şəklində onların əsərləri ola bilər, təsviri sənət ola bilər, həyatı görüntü ola bilər, təsviri sənət ola bilər. Həyatı görüntüləri məişət, əsatir janrlarında real və abstrakt tərzdə təsvir edirsə, həyatı görüntüləri deyirsə, məişət deyirsə, yəqin ki, mebeldə dizayn və dekor məsələləri ola bilər. Təsviri sənətin növ və janrlarını xarakterik xüsusiyyətlərinə görə şərh edirsə, təsviri sənət, natürmord, mənzərə, bunlardan birinin adı da çəkə bilər, portret. Deməli, qədim dünya rəngkarlığı, çünki natürmortdur, portretdir, bunlar qədim dünyaya bənzir, yəni qədimdən gələn şeylərdir, amma baxa keramika, elə qədim dünya rəngkarlığı mövzusu daha uyğun gəldi mənə. Doğma diyarın rəngarəng təbiəti. Doğma diyarın rəngarəng təbiəti. Deməli, təbiətdən söhbət gedir, görkəmli şəxslər getdi. Fırçadan istifadə edərək sulu boyalar
vasitəsilə sadə təsvirlər yaratmaq olar. Təsviri və dekorativ sənət növlərinin əsas xüsusiyyətlərinə görə şərh etmək yox. Verilmiş əsərlərdə rəngləri emosional məna çalarlarına görə müqayisə etmək olar. B və D variantı uyğun gəlir. Daş üzərində simvollardan söhbət gedirsə, mövzusundan söhbət gedirsə, müxtəlif əşyaların xarici səthində bəzək kompozisiyaları yaratmaq uyğun gələ bilər. 5-ə A variantı. Henry Spencer Moore heykəltaraşlıqda təbiət fəlsəfi verilmiş mövzu. Heykəltaraşlıqda təbiət fəlsəfi. Bu nə deməkdir? Nəysə, yenə məntiqlə baxaq. Henry Spencer Moore. Dekorativ sənət növü kompüter qrafikasına aid təsvirlər xarakteristikasına görə şərh edir. Azərbaycan və dünyanın bu uyğun gələr, çünki Henry Spencer Moore dünya görkəmli nümayəndəsidir. 7-də Azərbaycan görkəmli təsviri sənət nümayəndələri ən məşhur əsərlərini sadalayıramsa, həyatımızdakı xüsusi insanlar ola bilər, çünki burada Əzim Əzimzadə var, bu da Əzim Əzimzadə. 7 A variantı. 8-də Azərbaycan sənətkarları verilmiş mövzular hansı alt standartın reallaşmasına xidmət edir? Söhbət Azərbaycan sənətkarlarından gedirsə, sənət nümayəndələrinin təsviri, çünki burada müxtəlif sənətkarların adları çəkilib. 9-cu sualda dekorativ tətbiqi sənət. Dekorativ tətbiqi sənətdən söhbət gedirsə, deməli ki, burada dekorativ sənətin əsas növlərini nümunələrinə görə fərqləndirmək ola bilər. Təsviri və dekorativ sənətin növ və janrları barədə kiçik təqdimatlar etmək də yenə də təsvir və dekorativ sənət növləri natürmort, işıq, kölgə, forma uyğun gələ bilər. Ona görə ona da B uyğun gəldi. Texnologiya sualları, istehsalat müəssisələr və istehsal mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Deməli, istehsalat məsələsi varsa, təsnifat aparmır, əhəmiyyət və haqqında kiçik təqdimatlar. Bitkilərin ətraf aləmdə rolu və əhəmiyyəti haqqında kiçik də bu uyğun gələ bilər istehsal məsələsində. Hazırlanacaq məmulatın texniki rəsimləri, eskizləri uyğun gələ bilər. Tanıdığı emal texnologiyalarının sualda biraz anormallıq var, ona görə tapa bilmirik. Deməli, tanıdığı emal texnologiyalarının tətbiq edildiyi istehsal bu uyğun gələ bilər. Bir də mənə elə gəlir ki, 2.1.1 uyğun gələ bilər, amma variantlarda biraz uyğunsuzluq var. Robot texnikası mövzusu hansı alt standartın reallaşmasına xidmət edəcək? Robot texnikasından söhbət gedirsəm, texnoloji maşınların təsnifatını aparmaq ola bilər robot texnikası. Özünə xidmət qaydalarına riayət olunması ola bilər. Müxtəlif variantlı bu olmaz. Elə 1 ilə 2 uyğun gələcək. Özünə xidmət və sanitariya gigiyena qaydalarını izah edirsə, özünə xidmət uyğun gələ bilər. Bitkilərə qulluq qaydaları uyğun gələ bilər deyə düşünürəm. 4-5-dir. Amma ki, bu, yəni bu suallarda biraz anormallıq var. Variantlar uyğun gəlmiş. Deməli, 4. Məmulatın hazırlanması üçün uyğun emal vasitələri seçir. Məmulatın hazırlanması ardıcıllığını müəyyənləşdirirsə. Deməli, burada kağızdan cırma üsulu ilə applikasiya ola bilər. Kağız parçalarından mozaika yarada bilər. 1-2 uyğun gəlir. Fenin quruluşu və iş prinsipi, elektrik tüstüsünün quruluşu və iş prinsipi verilən mövzular. Deməli, elektrotexniki avadanlıqlar da ona görə 2.2.2 uyğun gəlir. Və bir də 2.1.2, yəni 2 ilə 4 uyğun gələcək elektrotexniki avadanlıqdır. Özünə qulluq məsələsi varsa, özünə xidmət, sanitariya, gigiyena qaydaları uyğun gələ bilər B variantı. Yemək masası arxasında verilmiş yemək masası arxasında söhbət gedirsə, elə yemək masası olacaq. Yemək masası arxasında davranış qaydalarına riayət etmək. 8-də meyvələrin yetişdirilməsi və tədarükü üzrə bilik və bacarıqlar nümayiş elətdirir. Burada da yetişdirilmədən söhbət gedirsə, yəqin ki, meyvə ağaclarının əkilməsi ola bilər. 9-cu sualda
Mexanikləşdirilmiş əl aletlərindən istifadə etməklə məmulatın hazırlanması və ardıcıllığını müəyyənləşdirir. Mexanikləşdirilmiş əl alətlərindən istifadə etməklə əl alətləri ola bilər ki, deməli, tikiş maşını və sadə deməli geyimin təmiri texnologiyası ola bilər yəqin ki, 1-lə 4 uyğun gəlir. Düzbucaqlı detalları olan məmulatların spesifikasını şərh edir. Məmulatlar deyirsə, məlumatların konstruksiya edilməsi düzbucaqlı və müxtəlif formalı detalların çertyoja uyğun gələ bilər. Deməli, yenə də deyirəm, mənim burada bəzi fənlərdən ümumiyyətlə unutmuşam. Ola bilər ki, testlərin cavablarında problem ola bilər. Ona görə siz öz fənninizə uyğun cavablara daha yaxşı baxın və əgər hər hansısa bir problem varsa, mənə də xəbərdarlıq edin. Sağ olun.